16-17'den görüşün. Bu gestern finale sizlerle. A xalçasında dəvət olunur, çəkisəl 20 kq-da olan güləşçilər yarım final. Qırmızı geyimdə Bekbayar Erdinabad, Mongolistan, göyü geyimdə Pərviz İbrahimov, Azərbaycan. Please welcome on Matt A. Westerton, 57 kilos for a semi-final bout. Wearing red, Bekbayar Erdinabad representing Mongolia. Wearing blue, Pərviz İbrahimov representing Azərbaycan. Xalçasında keçirilən görüşdə Özbəkistan təmsilçisi Behzod Abdurrahmanov qalib gəlir və final vəsifəsini qazanır. The winner on man B is Behzod Abdurrahmanov representing Uzbekistan. Sirr xalçasında keçirilən görüşdə Rusiya güləşçisi İsmail Musukayev qalib gəlir.